Əziz gəncəllər, elçiliyə hazırsınız? İnşallah. Ölkənin ən çox səs gətirən filmi. Sola, şirin çayları gətir. Elçilik romantik komediyası indi doğma şəhərimizdə. Elgiz Əkbər, Meral Konrad, Xatun Əliyeva, Barış Kömürçoğlu, Pərvanə Tahir qızı və digər aktyorların rol aldığı elçilik filmi 25 apreldən Gəncə Dövlət Filarmoniyasında. Necə deyərlər? Oğlan sizdən, qız bizdən.